Vatikanın Müqəddəs Arxeologiya üzrə Pontifik Komissiyasının prezidenti Monsenyor Pasquale Iacoboni, Müqəddəs Arxeologiya üzrə Pontifik Komissiyasının sabiq prezidenti Kardinal Gianfranco Ravasi və Roma şəhərinin 8-ci bələdiyyəsinin prezidenti Amedeo Ceccheri, birinci vitse-prezident Mehriban Əliyevanı qarşıladılar. Vatikanın Müqəddəs Arxeologiya üzrə Pontifik Komissiyasının prezidenti Monsenyor Pasquale Iacoboni, birinci vitse-prezident Mehriban Əliyevanın uzun illərdir Papa yanında bərpa məsələləri üzrə komissiya ilə çox yaxından əməkdaşlıq etdiyini qeyd etdi. O, Heydər Əliyev fonduna bu işin yüksək səviyyədə başa çatdırılmasına görə dərin təşəkkürünü bildirdi. Müqəddəs Arxeologiya üzrə Pontifik Komissiyasının sabiq prezidenti Kardinal Gianfranco Ravasi Azərbaycana 3 dəfə səfər etdiyini diqqətə çatdıraraq, səfərlər çərçivəsində Prezident İlham Əliyev tərəfindən qəbul olunduğunu və məhz onun qərarı ilə Azərbaycan dövlətinin ən yüksək mükafatına, Dostluq ordeninə layiq görüldüyünü bildirdi. Gianfranco Ravasi, birinci vitse-prezident Mehriban Əliyeva ilə səmimi dostluq münasibətlərindən söz açaraq dedi. Bu münasibətlər uzun illər ərzində formalaşıb və şəxsən mənə böyük və dərin təəssürat bağışlayıb. Təşkil etdiyimiz səfərlərdə birinci vitse-prezidentin arxeologiya sahəsinə xüsusi bağlılığının şahidi olduq. Çünki səfərlər çərçivəsində bərpa olunan yerləri şəxsən özü ziyarət edirdi. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva müqəddəs taxt-tacda növbəti dəfə olmaqdan böyük şərəf hissi duyduğunu bildirdi. Heydər Əliyev fondunun prezidenti son 14 il ərzində Vatikana 6-cı səfəri olduğunu diqqətə çatdırdı. Mən çox şadam ki, biz bu illər ərzində çox gözəl əməkdaşlıq yaratmışıq. Bura hər gəlişimizdə bizim dostlarımızın sayı artır, deyə birinci vitse-prezident bildirdi. Mehriban Əliyeva Azərbaycanın əsrlər boyu müxtəlif dinlərin və mədəniyyətlərin nümayəndələrinin birgə sülh, tolerantlıq və harmoniya şəraitində yaşayan bir məkan olduğunu vurğuladı. Bugün bu prinsiplər həm bizim dövlət siyasətimizin əsasıdır, həm də həyat tərzimizdir. Əminəm ki, bugünkü mürəkkəb dünyada dövlətlərimiz arasında genişlənən əməkdaşlıq, dostluq əlaqələri bir nümunədir. Birinci vitse-prezident həm Vatikanda, həm də Azərbaycanda bu layihələrdə əməyi olan şəxslərə öz dərin minnətdarlığını bildirdi. Heydər Əliyev fondu olaraq gələcəkdə bu fəaliyyəti davam etməyə maraqlıyıq və hazırıq. İnanıram ki, bu fəaliyyət davamlı olacaq. Sonda katolik dünyası üçün böyük mənəvi dəyərlər daşıyan yubiley ili münasibəti ilə sizin hər birinizi təbrik edirəm. Fürsətdən istifadə edərək sizi Azərbaycana səfərə dəvət edirəm, deyə birinci vitse-prezident vurğuladı. Roma şəhərinin 8-ci bələdiyyəsinin prezidenti Amedeo Ceccheri birinci vitse-prezidentin rəhbərliyi altında çalışan insanlara burada görülmüş işlərə görə təşəkkürünü bildirdi. Bu layihə üzərində bir neçə il çalışdığını deyən bələdiyyə prezidenti Azərbaycan səfirliyi ilə sıx əməkdaşlıq etdiklərini diqqətə çatdırdı. Sonra Heydər Əliyev fondu tərəfindən bərpa edilən müqəddəs Komodilla katakombalarının açılışı oldu. Qeyd edildi ki, Heydər Əliyev fondunun və Azərbaycandakı dini icmaların təmsilçilərinin Vatikana səfəri zamanı 2021-ci il martın 4-də fond və Müqəddəs Arxeologiya üzrə Pontifik Komissiyası arasında Komodilla katakombalarının bərpası ilə bağlı müqavilə imzalanıb. Bildirildi ki, katakombaların yerləşdiyi məkan 18-ci əsrdə aşkar olunub, ilkin tədqiqatlar 1900-cü ildən başlanılıb.
erkən xristianlıq dövrünə aid ilk artefaktların mövcud olduğu katakomba Felicio və Adauktus adlı xristian əzabkeşlərinin dəfn olunduğu məkan kimi də tanınır və orta əsrlərdə möminlərin ziyarətgahı olub. Katakombada ilk xristian əzabkeşi San Stefano İsa Peyğəmbərin həvari Pietroya cənnətin açarlarını təqdim etməsi və digər mövzularda freskalar müstəsna dini və tarixi əhəmiyyət daşıyır. Ötən əsrin 50-ci illərində bu ərazidə yaşayış binalarının tikintisi katakombanın statikasına mənfi təsir göstərib. Heydər Əliyev Fondunun göstərdiyi dəstək katakombanın böyük arxeoloji dəyərə malik olan bu hissəsini uçmaq təhlükəsindən qoruyub. Bərpa prosesi zamanı işçilərin sağlamlığı üçün təhlükəsiz, ekoloji cəhətdən təmiz materialların istifadəsi də daxil olmaqla müasir metod və texnologiyalar tətbiq edilib. Məhsulların möhkəmləndirilməsi prosesində nanotexnologiyadan və boyalı səthlərin emalı üçün lazer texnologiyasından istifadə olunub. Bütün materiallar yeraltı mühitlə yüksək uyğunluq nəzərə alınmaqla seçilib. Qeyd edək ki, Heydər Əliyev Fondu Vatikanda geniş miqyaslı bərpa işlərini fəal şəkildə maliyyələşdirməklə dünya mədəni irsinin qorunmasına mühüm töhfə verir. Bu təşəbbüslər müqəddəs taxtac tərəfindən səmərəli əməkdaşlıq və mədəniyyətlərarası əlaqələrin möhkəmləndirilməsi nümunəsi kimi yüksək qiymətləndirilir.